Kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə 5 mərtəbəli binanın 1-ci mərtəbəsində qeyd edirəm ki, 1-ci mərtəbədə kürsülüdür. Demək, 4 otaqlı mənzillə tanış edirik. Dəhliz sistemini göstəririk dəhlizin. Orta təmirlidir. Sağda belə bir qonaq otağı var. Göstəririk qonaq otağın. Bütün əşyaları ilə satılır. Əziz kanal izləyicilərimiz, bütün əşyaları ilə gördüyünüz əşyalar da qalacaq. Qonaq otağını göstərdik. Keçirik. Belə bir yataq otağı da var. Burada divan qoyublar usta. Bir yataq otağı da buradadır. Göstəririk yataq otağında. Burada bir şkafı var. Sanitar qovşağı ayrı-ayrılıqdadır. Sanitar qovşağıdır, göstəririk. Bu da hamamıdır. Geniş hamam var. Buradan mətbəx hissəsi gəlir, mətbəxidir. Mətbəx mebeli də qalacaq. Burada eyvan var. Göstəririk eyvanı. Xaricəlikdə qalacaq. Kombisi də var. Bu da 4-cü yataq otağıdır. Göstəririk 4-cü yataq otağıdır. Yataq otağın hamısının da pəncərəsi var. Qanunu 4 otaqlı mənzildir. Göstəririk sizə. Mənzilimiz kupçalıdır, ipotekaya yararlıdır. Göstəririk yəni də mətbəxin. Səliqəli evdir, təmiz evdir. Kombi sistemi var, kupçası da var. Yerləşdiyi yer Xırdalanda Heydər Parkına yaxın. 5 mərtəbəli Kiyev layihəli binanın 1-ci mərtəbəsi. Gəlin də qeyd edirəm ki, 1-ci mərtəbə kürsülüdür, 9 daşdan ibarətdir. Görsənir. Eyvanı da var, 4 otaqdan ibarətdir. Kupçası da var, ipotekada yararlıdır. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.